Faberlikdən sifarişlərim gəlib. İstəyirəm tez-tez çəkim, göstərim nələr almışam. Belə bir duş geli almışam. Krem duş gelidir. Qoxusunu çox bəyənirəm. Yeni seriyadır, yeni çıxıb. Sonra yeniliklərdən belə bir qoxuları aradan qaldıran 8-i birində mətbəx sabunudur. Evdə olmazsa olmazımızdır. Sonra bu kaşmir Magnolia qoxusu ev üçün çox gözəldir. Seriya çıxıb yeni, çox gözəldir. Ən sevdiyim budur. Hələ ki anti-tabakdır. Kim evdə tütün istifadə edirsə, siqaret çəkən varsa anındaca qoxunu yoxa çıxardır. Cecilia Bergamotu ən çox sevdiyim budur. Özü də anti-stressdir. Sonra pulun enerjisi, tabak və vanil. Çox gözəl belə bir qoxu almışam. Onu birinci dəfə də alıram. Anamın sevdiyi Salonkiyə keratin şampunu. Bu arada bizim keratin seriyamız yenilənir və yeni almaq istəyirsinizsə pulsuz qeydiyyatdan keçib endirimli ala bilərsiniz. 2XL ayaq balzamı. Sonra keçək bu kloka, belə bir Dr. Korun üz yuma gelidir. Bu məhsullar indi göstərəcəyim çoxsu hal-hazırda 70%-ə qədər endirimdədir. Black Friday-yə görə qara cümə endirimləri sayılır. Bu da anti-akne. Birdən-birə hər birində 5 manat fərq eləyir endirim. Sonra qardaşımın oğlunun ad günüdür. Belə bir dəstək adam onun üçün. Bu da onundur. Sonra bu da onun şampunudur. Təbii ki, iki qardaşdılar. O birisini də təbrik etməsəm olmazdı. Bu yoldaşımındır. Sonra xanımlar, belə bir pudralar almışam. Bunu da indi açıb göstərəcəm. İki ədəd də liner almışam. Biri qəhvəyidir, biri qaradır. Pomadanı da indi göstərəcəm. Pomadanın rəngini göstərim. Pomadanın rəngi budur xanımlar. Kodu 41228-dir və rəngi budur. Bordovudur, yəni çox qəşəng rəngi var. Xüsusilə üstündəkiləri çox bəyənirəm. Ən sevərək istifadə elədiyim pomada seriyasıdır. Təbii ki, bu rəngi istifadə eləmirəm. Ən sevdiyim açılma növü. Bu glam linerdir. Deməli bu liner long wear-dır. Yəni bu qalıcılığı və suya davamlılığı var. Çox qəşəngdir. Quruyan kimi sonra onu, bunun həm mat, həm parlaq rəngi var. İndi çəkim sizə göstərəcəm. Hətta suya davamlıdır. Suda da belə getmir. Bu da xanımlar qəhvəyi rəngidir. Baxın, çikolata rəngi. Və bu quruyandan sonra baxın getmir. Sonra belə bir bizim pudralarımız var. Pudraları çox bəyənirəm. Mat pudradır. 60-48 rəngidir xanımlar. Bunun məndə bir rəngi var, açıq rəngdə. Bunu isə qızım üçün almışam. O iki rəngi birdən istəyir, bilmirəm niyə. Yəqin ki qarışdıracaq ona görə. Bu rəng də 60-39-dur. Üçüncünü də indi göstərəcəm. Baxın, bu da 38 kodludur və getdikcə tündləşir. 3 rəngi var. Bir də belə bir 2 XL tuş almışam. Bunlar o biri yoxdu idi. İndi gətirdim. İndi bunu da göstərəcəm. Bir dənə də pomada var. Baxın, bu cür gözəl pomada var. Ən sevdiyim rəngdir. Kodu 41221-dir. Buna düşən karandaş da var. Çox gözəldir. Dediyim kimi hal-hazırda mega endirimdədir. Kim yararlanmaq istəyir yazsın. Sonra belə bir Elisar'ın parfümünü almışam. Bunlar Swarovski ilə əvvəl kollaborasiya idi. Bir də belə bir bizim ten palet, ten yox, skulptura paletimiz var. İndi onu qoyub o birisini sizə göstərəcəm. Mən gəldim və bu mənim özümün ten paletimdir. Ten skulptur paletimdir. Baxın, burada kirşandır, burada highlighterdır. İşığa tutun belə. Bir də bronzerdır və ənlikdir. Hər birini belə eləyim, baxa biləsiniz. Baxın, bu cür rəngləri var. Yəni işıqdan. Aha, baxın görünür. Çox gözəl rəngləri var, təbii rəngləri var. Dediyim kimi endirimdə əldə etmək istəyirsinizsə tam da zamanıdır. Pulsuz qeydiyyat olun və Faberlikdən 20, 26, 70%-ə qədər endirimlə alın.